Paytaxtın Yasamal rayonunda 20 yanvar dairəsinə yaxın ərazidə yerləşən binanın zirzəmisində baş vermiş yangın Fövqəladə Hallar Nazirliyinin Dövlət Yangından Mühafizə Xidmətinin yangından mühafizə bölmələri tərəfindən söndürülüb. Fövqəladə Hallar Nazirliyindən Riyala verilən məlumatda bildirildi ki, hadisə nəticəsində 6 mərtəbəli binanın zirzəmisində 100 kvadrat metr ərazidə tikinti materialları yanıb. Təxminən 17:08 dəqiqədə Yasamal rayon Dövlət Yangından Mühafizə hissəsinin rabitə məntəqəsinə Həsən bəy Zərdabi 81K ünvanında yangın hadisəsi baş verməsi barədə məlumat daxil olmuşdur. Yangın yerinə dərhal 3 ədəd yangın avtomobili cəlb olunmuş. Yangın yerinə çatan zaman müəyyən olmuşdur ki, 6 mərtəbəli binanın -2-sində yangın qatı tüstülənmə var. Yangın yerinin mürəkkəbliyini nəzərə alsaq, yangına ümumilikdə 8 GTM xamangası cəlb olunmaqla 4 universal verilmiş və qısa müddət ərzində yangının söndürülməsi təmin olunmuşdur. Deməli, -2-də yanan tikinti üçün nəzərdə tutulan materiallardır. Qeyd edək ki, hadisə nəticəsində ölən və yaralanan olmayıb.